Telefonumuza müraciət edən Samux rayon Ləkk kəndi sakini Qazi 1-ci qrup Gözdən Əlil Elnur Quliyev bildirir ki, əmək pensiyaları haqqında Azərbaycan Respublikasının 19-cu maddəsinin ləğv edilməsi səbəbilə aldığı aylık müavinat 110 manat azaldılıb. Vətəndaş qeyd edir ki, o anası ilə birlikdə yaşayır və 5 övladı var. Bu ləğv isə sosial rifahın yaxşılaşdırma məqsədi ilə edilmiş olsa da, Elnur Quliyev hal-hazır ki, maddi vəziyyətinin ürəyə çan olmadığını bildirir. Təfərrüatlar video reportajda. 84-cü il təvəllüddüm, 2003-cü ildə hərbi xidmətə getmişəm. Həqiqə hərbi xidmətdə olmuşam, Haramduz bölgəsində. 2003-cü ilin oktyabr 15-də yaralanmışam, qardaşım. İki gözümü itirmişəm. Birinci qrup gözdən əliləm. Devletin köməyi ilə, yardımı ilə Türkiyədə Gülhanə Tibb Akademiyasında 3 dəfə təkrar olaraq müalicə getmişəm, müalicə almışam. Oradan da 2004-cü ildə yaralandıqdan 4 ay sonra atam rəhmətə gedib. Ondan sonra da bir ana, bir özüm qalmışam. Yəni o gələndən də bəri əziyyətlə, əzabla o vaxtı mənə Şirvan vaxtı da onda belə deyək də milli pul, bundan qabaqçı pullarımız idi. 18 Şirvanla, bu belə deyirəm ki, bu cəmaatımız, xalqımız başa düşsün. Birinci qrup gözdən əlillə 18 Şirvan pul kəsdilər bu deyirlər. Sonra oldu 21 Şirvan və sonra bunu cənab prezident 2 dəfə artırdı, elədi səfərləməmsə 45 Şirvan oldu. Ondan sonra da arta-arta gəldi. Bir neçə il bundan qabaqda prezident təqaüd təhsil olundu. Birinci qruplara 90 manat təhsil olundu. Bu illərim ki, bu belə deyək, aprel döyüşlərindən sonra ordumuz, Allah ordumuza güc və qüvvət versin, Allah o əsgərlərimizi qorusun, can sağlığı versin onlar. Onlar ki, aprel döyüşündən sonra bu ermənilərə ki, divan tutu, onların bəlasını çatdırdı. Ondan sonra o tərtər hadisələri ki, törədən qüvvələr ki var, tərtər hadisələri törətdilər, ordumuzun şərəfli zabitlərini, şərəfli əsgərlərini, şərəfli gizirlərini, maxilərini, hansı əziyyətlər, müsibətləri saldı, bu bütün dünyaya bəllidir. Bu 44 günlük müharibədən də sonra cənab prezidentin ətrafında bütün qazisindən tutmuş, şəhid ailəsindən tutmuş, bütün birləşdi bu cəmiyyət, insanlar. Prezidentin ətrafında birləşən qara cəmahat idi, kasıb cəmahat idi. Şəhid olanlar da o qara kasıb cəmahat idi. O küçələrdə bir tikə çörəyə 10 manat, 5 manat əziyyət çəkən, ondan sonra o çinində meşov daşıyan uşaqlar idi o şəhid olanlar. O uşaqlar birləşdi cənab prezidentin ətrafında. O Kəmaləddin balalar ki, getdi... Özlərini ASTV bilə də devlət kanallarına çəkdirdi. O, Mir Şahin, sənə də aiddir bu sözüm. Qoy, yadıma düşünmürsən, deyim, yadımdan çıxar. Allah Cəlal Əliyevə rəhmət eləsin. Bir də deyirəm, Allah Cəlal Əliyevə rəhmət eləsin. Sənin kliçkanı o kişi qoyubdur, Mir Şahin. Sənin yerinə olsa, mən mal heyvana baxan adamam, 3 dənə prez kəndiri verim sağ. Gəl burada sağ bir 2-3 dənə yaxşı ağac təklif edim, özünü az. Sən kirin olsa hərlənməzsən əyək usta. Cəlal Əliyevə yenə deyirəm, Allah rəhmət eləsin. Sonra sözümü deyim, qoy unutmayım, keçək ikinci plana. Həmən ki, bu uşaqlar əziyyət çəkdi, döyüşdülər. İndi bir bu 44 günlük müharibədən sonra yanvarın birindən də ki, cənab prezident bizim bu prezident təqaüdlərini artırdı, pensiyaların təqaüdlərinin artımıyla məşğul oldu. Birinci qruplara da 10 gün dayanmadan Mir Şahin danışdı ki, birinci qruba cənab prezident 400 manat təqaüd ayırdı. Bundan artıq nə siz? O 400 manatın 110 manatını Allah xeyir vermədi. Pensiyamdan kəsdilər. Samux rayonunda 2 dənə gözdən əlil var, birinci qrup. 2 dənə birinci qrup gözdən əlil var, Qarabağ əlli. Gəncədə 4 dənə, Şıxanlarda 3 dənə, Şəmkirdə ki, cənab prezident fərman vermişdi ki, 2 dənə Samuxda 4 dənə Gəncədə onları kəs. Yox, o adama oxşamazlar var. Bilsəm, onlara bir məsəl çəkin. Bir gün siçanlar yığışır, siçanlar yığışır, Milli Məclisdə yığışırlar, siçan olurlar da. Bu monoloqu da var, onu mən ASTV1-də baxmışam, elə o siçana oxşar deputatlar da mənim xəyalımda elə qalıbdır. Biri çıxır təklif verir, deyir gəlin pişiklərdən zinguro basaq. Bunlar hamısı alqışlayır ki, çox gözəl, pişiklərdən zinguro basaq. Onlardan gələn təhlükəni biz biləyik, xəbərdar olaq ki, özümüzü qoruyaq. Sonra bu çıxış eləyən deyir ki, bəs bu zinguroğu kim asacaqdır? Məsələnin çətinliyi buradadır. Bu zınqrova asan lazımdır. Bunlar hamısı arxa qapıdan qaçışırlar. İndi qardaş, bir dəli bir quyuya daş atdı, min ağıllı yığıldı çıxarda bilmədi. İndi bu təklifi ki, kim verir? Baba, birinci qrup əlləmdə 110 manat məndən kəsiblər. 19-cu maddəni güya Milli Məclisə ləğv edilir. O siçan, ana siçan hansıymış, mən bilmirəm onu. O ana siçanı tapa bilmirik. Deyə, avala, bax, niyə 19-cu maddə nə idi? Niyə mən 240-340 manat pensiya alan adam, 110 manatım kəsilib, 130 manat mənim pensiyam qaldı. Qardaşlar, birinci qrup gözdən əli, iki göz yoxdur, kökündən yoxdur. 230 manat pensiya alıram mən.
pensiya. İndi mən cənab prezidentə bax bütün dövlətimizə çatdırmaq istəyirəm, xalqımıza çatdırmaq istəyirəm. Mənim oğlumun 14 yaşı var qardaşlar, 14 yaşı. Mən 4 ildən sonra mənim balam əsgər gedəcək. Orada yenə ön xəttdə çıxış eləyə, ön xəttdə xidmət eləyə mənim balam olacaq. Kemaləddin balası yox, Kemaləddin oğlu bəbəyəxtən hərbi qıdır səfərbərliyə getmişdi. 28-30 milyard bu dövlətin pulunu çıxardıbdı. Özləri deyir. Mən demirəm. Hanı, niyə getmədi balası? Gedərdi də ki, oğlu var, biri ölərdi, biri qalardı. Artıq idi, bizdən artıq idi o. Bizdən əysi idi ki, artıq döydü. Əysi idi, bizdən artıq döyüldü. Biz mənim üçün o şəhid, bax bizim kəndində şəhid oldu. Arif adına, o əzizimizdir, can ciyarımızdır. O uşaq əziyyətlə torpaqların içində, palçıqların içində böyüdü. Gözümüzün qabağında. Ciyarımız yanır indi onun məzarının üstünə gedəndə bizim. Palçığın içində yekələndi. O qoyunun quzunun arxasında yekələndi. Düzlərdə yekələndi. Niyə kasıbın balası ölür? Kasıbın balası ölür də. Pensiyası da kəsilən kasıb. İndi güya ki bizə olmaz. Artıq idi. 110 manat artıq idi. Kəsdilər. Allah haram xoş. Elə onların öz balalarına qismət. O Sahil Babayev. O yerdə qalanda sənin oğluna hədiyyə edirəm. Sən balana, oğluna qismət olsun inşallah. Onun üçün qismət olmasın peyğəmbərə bir salavat zikr edib qoy. Allahumma sallallahu Muhammed və ali Muhammed. Bax mən bunu Allahdan istədim. Ki o öz balanıza qismət olsun. Bax onu o qərar verənlərin öz balasına qismət olsun. Biz istəmirik. Keçək ikinci məsələyə. Bu təlxəklər, bu bəyquşlar danışırlar ki, ölkədə istehlak səbəti bu qədədir. Yaxşı, sən deyən qədədir. Nə qədədir? 210 manatdır. O biraz orta təbəqəyə addır. Biz sürünənlər sinifinə aid olduğumuz üçün, biz lap aşağı təbəqə, yəni sürünənlər sinifinə aid olduğumuz üçün bizə 143 manat nəzərdə tutulur. Yəni biz ölməmək üçün, sadəcə qulyer işləmək üçün, yəni belə nə bilim, belə buyruq kimi, yer gələndə belə də nə bilim, təpikləyib bunlar şillələnməsi üçün, yer gələndə nə bilim mən, orada bu da təpəm, nə bilim belə, qulyer kimi, tula kimi böyrəndə gəzdir, nə üçün, göstərmək üçün biz aşağı təbəqə kimi yaşamalıyıq, 143 manat. Yaxşı, ay təpənqıza daş düşsün, ay mən, bəs siz deyəni deyirəm, 143 manat, mən Allahım 250 manat indi pensiya, 400 manat da prezident sağ olsun. Yaxşı ki o təqaidi verir. 400 manat da prezident təqaidi. Bu deyilədir. 650 manat. Məndən prezident təqaidində kəsir. Qulaq bilirəm qadın alım. 650 manat. İndi 5 nəfərə 650 manatı bölək. Adam başına gəlir 112 manat, 111 manat pul gəlir. Atəfən qıza daş düşsün. 143 manat eləməd axı. Və deyirsiniz ki, ən aşağı alan bu boydadır. Qalanısı sosial yardımla ödəyir. Mənim bab qonşuların 5 uşağı var, sosial yardım almır. O bir qonşu tanıyıram, ay insanlar var. Yoldaşı yoxdur, gəlin xalalı çaban, 2 dənə körpə balası sosial yardım almır. Kim bir müşok un versə, kim məsəl üçün bir vedərə kartof versə, onunla dolanır. Və ver də onlara ver sosial yardım etsin. Vermirsən axı. Sosial yardım da bunlar üçün rüşvət yeridir, qardaş. Gət bu qədəsin, ma ver, bu qədəsin sənin olsun. Bunların hamısı oyundur. Bəsdir. Erməni o tərəfdən üstümüzə gəlir. Rus bu tərəfdən üstümüzə gəlir. İran. Bu bəsdir. Bu dövlətdə nə istəyir? Sata-sata hər tərəf sabah dörd. Gürcistan tərəf öz sərhəddimiz. Bu tərəf öz torpağımız, öz sərhəddimiz. Bütün dörd bir qırağımız öz torpağımızdır. Öz torpağımızdan sərhəddir. Yeganə dövlət Azərbaycandır ki dünyada. Öz torpağından sərhəddir. Qadın hamısı. Öz torpağından. Başa düşürsən? Bölə-bölə şaqqalıya-şaqqalıya gəlmiş. Sata-sata gəlmiş. Bu vicdansızların torpağı yoxdur da. Bunlar libo yerdə gəlib yaşayacaqlar. Gör nə gündəldilər ki, nə tər məmur ordusudur ki, 44 günlük müharibə demində cənab prezident ancaq özü müsahibə verdi. Prezident özü bir dənəsini ortaya çıxardı, müsahibə verdirə bilmədi. Yoxdur. Çünki qalıb qandırıb, siyahışla onlar olsun, nə danışacaq? Çıxıb deyir ki, deyir, mənim qardaşımızdır. Onu nətər çıxarsın ki, dünya mediasının qabanına get müsahibə verir. Mən danışmaq istəyirəm, mən istəyirəm o deputatların bir üç dənəsi məni qəbul eləsin. Mən ondan soruşmaq istəyirəm ki, mənim 110 manadımı niyə hansı əsasa kəsdin? Sosial müdafiə naziri deyir ki, parlament kəsibdir, 19-cu maddəni ləğv edib, pensiyamızın üstə əlavə var. Pensiyamız o qədər yüksəkmiş ki, 340 manadır, həqiqətən çox yüksəkdir, dəhşət yüksəkdir. Yəni bu qədər yüksək pulu biz alsaq, o sürünənlər sinifindən ayrılırıq da, biz o sinifdən ləbi çıxmaq təhlükəsi var onlar üçün də. Yəni bu ola bilər ki, bu adam bir müşok kartov alar bu pulla, bir müşok da un, bir qutu da yağ. Biraz da artıra bir kilo ət alır. Bu ət olsa da yiyib qudurar axı. Harınlayar bu əlil. Ona görə də təcili nə eləmək lazımdır? Bunun pensiyasını kəsmək lazımdır. 110 manat ona görə azaddır. Samıq rəndə 2 nəfərik. 2 nəfər əlildir. Birinci qrup, gözdən əli, Qarabağ əlili. O bizim Samıqı qardaşımız var. Takdır, minyatür, kantujidir. Bəli, oyun dalını kantujidir, təmiz. Balamın canı gedir bazara, kartoşkanın ən harda xarabı, kurabı, ucuzu var, onu alır.
Pomidorun biberin harda karıb çünkü çatmır pulu kardeşim. Eyni var, başı var. Çatdıra bilmir. Işık gaz var, çatdıra bilmir. Heç nəyə güzəşir, çatdıra bilmir. Bax, icra hakimiyyətindən tutmuş hamısının obyektləri var. Qardaş, mənim şirkətim yoxdur ki, mən belə deyim, mənim şirkətim yoxdur. Mənim niyə özlərinə bu məmurlar bizi özlərinə bu əlilləri təhlükə görür? Biz gedib bunların hansısa tendere qoşulası döyülük, hansısa belə deyim, obyekti yələnəsi döyülük, hansısa bir yerdə bunlara paralel onun rəqabət üçün şirkət açası döyülük. Bunlar bizi niyə özlə bu əlillərdən nə istəyirlər? İndi də bir heç nə. Bu Azərbaycan onun üçün qələbə çaldı. Qələbə çaldı. Heç nə. İndi də düşünürlər. Bax o bizlə var yaralanan bir qardaşlarımız var da bu 2-ci Qarabağ müharibəsində. Onların nə qədərsə gözdən ərildi. Adam İsraildən həkimlər gəldi. Sağ olsun dövlət gətizdirdi. Onlar nə qədər əlləri protez göz qoyuldu. Ondan sonra nə qədərsə ayaq qoyuldu. Birinci qruplar var, ikinci qruplar var. Niyə bunları süründürürsünüz? Niyə bunları alçaldı? Niyə bunlara bu əziyyəti verirsiniz? Bunlar döyüşəndə siz Azərbaycanın ucqar nöqtəsinə qaçmışdınız ki, bir də raket Bakıya düşər, Gəncədir. Gəncədə bir dənə məmur qalmamışdı. Allaha and olsun bir dənə məmur ailəsi qalmamışdı. Hamısı qaçırtmışdı. Amma o kasıbın balası ön xəttdə idi. Ali başkomandan, Allah şahidi biz Gəncədəydik. Biz sənin yumruğunun altında getdik, bütün dağların dibində yatdıq. Qanunu yazdığımız məktublar var. Öz adımla Quliyevər Şad Elbrus oğlu. Bir saat bundan qabaq palatqamı qurdum Niyazi Bayramovun deməyinlə bu bileti, başımdan bileti qoydum yerə dilənməyə. Çünki deyirlər gedin dilənin, buna qədər səslənirik. Xahiş edirik səndən, bu məmurların əlindən gəl. Bizi qızışdıranlar, bizi məhv edənlər sənin seçdiyin məmurlardır. Deyirsiniz ki, əlinin pulu kəsilmir, buyur birinci qrup Qarabağ əlli, mənim qardaşım. Bu günlər bunun gözdən əlir 110 manat pensiyasını kəsir. Niyə? Mən deməli kontuziyan deyir sağalıbdır. Sən sağlamsan. Niyə? Nədən ötürü? Qasıb ayrı-istə ölkələrdən demirik sizə. Evimizin altından deyirik. Palatqaları kütələrdə qoruruq. İnşallah canımız çıxana kimi gəlib Bakı şəhərində də. Prezident aparatının qabanda da. Ya gülləri başımıza vurub bizi öldürməlidirlər. Ya bizim haqqımızı bərqərar eləməlidirlər. Bu məmurlarınızla başarın. Xahiş edirəm, sizin ayağınızdan çəkib sizi yıxanlardılar. Nə cür deyək bunu sizə? Yalvarıq bunu sizə, qardaş danışığımızı da itirmişik. Deyəcəyimiz sözü də bilmirik daha sizə. Demirik Niyazi Bayramov, alqaşı çıxardın, bizi qoyun onun yerinə. Keçən videolarımda dedim, 3 il birinci sinifdə məktəbdə qalmışam, 4-cü il məni 4-də keçirib deyiblər gəlmə. 3 dənə balamı Azərbaycan xalqının kişilərinə tapşırdım. Ağzımızın danışığını da bilmirik. Əgər bizim pensiyamız bir gün lazımdırsa, götürün verin bizim qabaqda duran ordu qardaşlarımıza. Bir belə bizi alçaltmayın. Vadar etməsinlər bizi. Danışdığımız söz bundan ibarətdir. Ayrı bizim sözümüz yoxdur. Çünki Azərbaycan Respublikasının məmurlarının, səhiyyəsinin, Sahil Babayevin, Mirşahin kimi şərəfsizlərə şotuna 10.000, 5.000 qoyub məni kimi oğlanları farşivı çıxardılar. Bilin amma mən sənətimə kimi qoydum sizin qabağınıza. Məni farşivı çıxartmaqdan ötürü gələk bütün Azərbaycan dağılsın. Ya da bir dənə güllədi. Başıma vurursunuz, 3 dənə də uşağı verdim sizə. Sürün hara ürəyim istəyir. Bu qədər mənim sözüm. İnşallah sağ qalsam, axıra kimi də davam eləyəcək mənim sözlərim. Daha ki sözüm sizə yarıb satana kimi. Allahdan da başqa, biləsiniz Ali Başkan, Ali Başkomandan heç kimdən zərrə qədər qorxumuz belə yoxdur. Olunan telefona zəngimiz Ali odur, hara deysin ora gəlim. Polis rəisindən başqa bizlə maraqlanan yoxdur, qardaş. Polis rəisi nə həkim deyil, nə qlavraş deyil. Sənin bir səhiyyəndə oturanlar deyir bizlik deyil. Bizim gücümüz çatmır Sahil babaya vermək. Xəstəsən qanunlu sənətlərini qoyun qalağa. Gec işini həll elə. İcra hikməti Allaha and olsun deyir papanını qabanına qoy dilən. Bir gün ona görə bu aksiya ilə çıxdım sizin qarşınıza. Xahiş edirik bizi prezident belə deyək ya Mehriban xanım və ya məsələn yüksək o prezident aparatında oturan insanlar var ki, bizim demirəm var, gözəl məmurlarımız da var, iş görən, görmək istəyənlər də var. Bizi qəbul eləsinlər ki, biz sözümüzü deyək. Bu belə olmaz. Bizlə nə? Biz yenə deyirəm. Biz hansısa məmurla rəqabət aparacaq gücdədə deyirik. Biz az təminatlı insanlarıq. Biz başqa bir şeydə istəmirik. Biz demirik ki, biz nə heç bir şey istəmirik.
Qanun nədir? 19-cu maddənin ləğvi. 19-cu maddəni kim təklif verdi? Hansı əsasa görə təklif verdi? Çıxsın dövlət kanalları var. Dövlət televiziyası çıxsın bu barədə açıqlama versin qardaşım. Ki bax buna, buna bu əsaslarla, bu əsaslarla, bu uygulamayla bunu bu tərzdə olunubdur. Bu bilək. Öz bil, yalnız saymamazlıq edib öz bildiklərini eləyirlər. Heç kimə məktub yazırsan cavab yox. Üzr istəyirəm. Belə bir gün ki, qardaş, bunlar Firondur. Firondur, həqiqi Firondur. Firon bunlar gedən yox. Üzr istəyirəm. Ali başkomandan xahiş edirəm artıq dərəcədə. Bundan sonra güllərini vurun, öldürsünlər məni. Amma sözüm sizə çatsın. Hərbi həmin komissiyasını yaradın. Birinləri inanırsan mı nə qədər 5000, 10000, 12000 pul verib statusunu geri alanlar var. Qanımızı bizim satmayın bu pullara. Köməyin. Keçən videomda polisin nazirindən kömək istədin. Doğrudan kömək eləyin, dana kişilərə kömək eləyin. Artıq sizdən heç nə istəmirik. Öz balamıza dolandırmağa qadirik. Hər bir işimizə qadirik. Sadəcə olaraq bizi psixdirirlər. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.